Türkiye bize kardeş ülkedir. Yani her de pek dayağımızda olur. Yine de onların burada yerleşmesi bizim için xeyirli olar, ziyanlı olabilmez. Ruslardan herhalde Türkler yaxşı. İsterdim. Ukrayna hadiseleri gösterdi ki, bizim halkın emin-amanlığı için bize dayak olsun. Türkiye bizim de dayağımız da, başka bizde dayak hiç yerden yoktur. Ona göre istiyorduk Türkiye bizde. Hemşe özümüzü inanmış hissetmek için Türkiye ordusu burada olsa yaxşı. İsteyirəm, her zaman bizim yanımızda olsun. Biz onu dəstəkləyirik. Allah o Erdoğan'a uzun ömür versin. Eyni milletik niye gelmesin ki? Gelsin de. Ali Başkomandanımız ne dese o da olsun. Uzun kardeşi yani ki olsa problem yok. Mən Türk Silahlı Qüvvələrinin bir kısmı burada Azərbaycanda Qarabağ bölgesinde olmağını dəstəkləyir. Kardeş ölkədir. Bizim yanımızda olsun. Birincisi etnik cəhətdən köşümüz birdir, dilimiz birdir. İstənilən halda tarixin bütün səhifələrinə nəzər yetirsək, həmişə bizi müdafiə edirlər. Ona görə onlardan yaxşı bizə müttəfiq ola bilməz və onların qoşunların burada yerləşməsi bizim təhlükəsizliyimizi təmin edəcək. Əlbəttə istərdim. Həm psixoloji güc verir, həm də biz bilirik ki, Türkiyə ordusunda xidmət edənlər heç vaxt satılmaz. Bizim ölkəmizdə rusların əli çox girib ölkəmizin daxilinə. Rus başlar çoxdur. Heç kimə inanmaq olmur. Bugün yanımızda duran insana inanmaq belə olmur. Amma Türkiyə təmizlənibdir. Onlar Avropaya meyillidirlər. Həm ölkədə onlarda birlik var. Onlar bura gələrsə burada təmizlənmə də tez gedə bilər. Biz axı Azərbaycanlıq, biz türkük, əslimiz türkdür. Mən belə başa düşürəm ki, Türkiyəyə biz nə qədər yaxın olsaq, düşmən də bizdən qorxar, çəkinər. Birlik olsa düşmən bura hücum eləyə bilməz.